Salam, xoş gördük sizləri, əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri və dəyərli həmvətənlər. Milliyiniz kimi hər dəfə sizlərə yeni maraqlı, xoşunuza gələcək, zövqinizə oxşayacaq şeirlər, gəzəllər, təmsillər, hikmətli sözlər, müdrik kələmlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə az da olsa faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, bəyəndiyiniz şeirləri like etməyin və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə qabaqcadan öz təşəkkürümü və minnətdarlığımı bildirirəm, əziz dostlar. Əziz dostlar, bu dəfə sizlərə Korona haqqında, pandemiyası haqqında yazdığım bir şeiri təqdim etməyə çalışacağam. Bildiyiniz kimi bu koronavirus pandemiyası yayıldığı gündən bu günə 2 il müddətində saysız hesabsız insanlarımız xəstələnmiş və onlardan bir çoxu vəfat etmişdir. Bu pandemiya yaşlı, cavan demədən çox insanların həyatına son qoymuşdur. Belə ki, bizim Çox gözəl sənətçilərimiz, həkimlərimiz, bir çox müdrik, dahi şəxsiyyətlərimiz pandemiyanın qurbanı olmuşlar. Allah bütün cəmi pandemiya xəstəliyindən vəfat edən cəmi insanlarımıza Allah qəni-qəni rəhmət eləsin. Məkanları cənnət olsun, yerləri, məkanları behesht olsun, ruhları şad olsun. Əziz dostlar, qorona haqqında yazdığım bu şeir belə adlanır: "Raddol ey Corona". Nə öldürür korona bizləri bir-bir. Tapalmadı bir, -bir. bir əlacs, bir çarə, tədbir. Yoxdur bu bəlayə dərman elə bil. Alıb neçə həkim, neçə can bizdən. Rədd ol ey korona, çıx ömrümüzdən. İnsan idrakına sığmayan nədir? Neçə cavan ömür yox olub gedir. Allah möcüzəmi yaradıb nədir? Sağılmaz dağ çəkdin sən köçümüzdən, rədd ol ey korona, çıx ömrümüzdən. Erməni onsuz da düşməndi bizə, sındırma sən bizi, gətirmə bizə. Allahım, bar sən rəhm elə bizə, ayırma heç zaman sən bizi bizdən, rədd ol ey korona, çıx ömrümüzdən. Mirço xainlərin gələn dəsəsi ürək bulandırar doyan hər kəsi. Xeyir gəlməz heç vaxt deməsən nəsi. Uca dağ başından, dərədən, düzdən rədd ol ey korona. Çıx ömrümüzdən. Pandemiya yıxdı bizi sürüdü. Qorxu hissi canımızı biridi. Yol xanın ciərləri çürüdü. Niyə əl çəkmirsən axı sən bizdən? Rədd ol ey korona. Çıx ömrümüzdən. Elgar yazma sözü açıq aşkara Bu firanlar hara, sən şair hara? Bir gün çəkəcəklər səni də dara. Nə bağal çəkəcək bu bəla bizdən? Raddol ey korona, çıx ömrümüzdən. Əziz dostlar, hörmətli bəyəz şeirsevərlər dinlədiyiniz üçün təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Kanalımızın dəyərli izleyiciləri, dəyərli həmvətənlər, Əziz dostlar, hörmətli poeziya şeir sevərlər. Bəyəndiyiniz şeirləri like etməyi və kanalımıza abunə olmağı da unutmayın. Çox sağ olun, təşəkkür edirəm.